Hamıya salam. Biz bugün birlikte leksika mövzusuna baxacağıq. Leksika nədir? Leksika dilin lüğət tərkibidir. Sözlər haqqında elmdir. Leksikoz söz, loqos elm deməkdir. Birləşəndə söz elmi, sözlər haqqında elm deməkdir. Sözün bir var leksik mənası, bir də var qrammatik mənası. Nədir leksik məna, nədir qrammatik məna? Misal üçün kitab götürürəm, sözüm kitabdır. Leksik məna sözün izahıdır. Kitabın izahını nə verə bilərik biz? Oxumaq üçün vəsait. Burada y düşübdür, y olmamalıdır, vəsait olur. Aha. Qrammatik məna isə hansı nitq hissəsi olmasıdır. Kitab özü nə sona cavab verir, ona görə də bu isimdir. Yazırıq ki, isimdir, qrammatik mənası. Bir də var sözün həqqi və məcazi mənası. Sözün həqqi mənası sözün özündə həqiqilik olur. Misal üçün deyirik dəmir qapı. Dəmir qapı həqiqətən ola bilər də, həqiqilik doğurur burada. Deməli, həqiqətən də bu həqiqi mənadır. Məcazi məna isə həqiqi mənadan törənən mənalardır. Misal üçün daş, ürək deyirik. İnsan ürəyi var, düzdür, amma daş ola bilərmi ürək? Xeyr, daş ürək ola bilməz. Ona görə də biz deyirik ki, məcazi mənalıdır burada. Bir də sinonim, omonim, antonim anlayışları var. Nədir bunlar? Sinonim yaxın mənalı sözlərə deyilir. Məsəl üçün çiğ, bişməmiş. Eyni nitq hissəsinə aid olur. Eyni nitq hissəsinə aid olması çox önəmli bir qaydadır. Amonim yazılışı və deyilişi bərabər olan, lakin mənaları tamamilə fərqli olan sözlərə deyilir amonim. Şam sözü məsələn götürürük. Şam biri var yandırılan şam mənasında. Biri var şam ağacı mənasında. Biri də var şam yeməyi. Yəni həqiqətən yazılış deyiliş eynidir, sadəcə burada mənalar fərqlidir. Bir də var antonimlər. Antonimlər nədir bəs? Antonimlər əks mənalı sözlər deyilir. Misal üçün gözəl əksi olacaq nə? Çirkin. Uzun əksi olacaq qısa. Və antonimin özü də eyni nitq hissəsinə aid olur. Bir də amonimlərdən çoxmənalı sözlərin fərqli xüsusiyyətləri var. Nədir bunlar? Bunların fərqi nədədir? Amonimdə tamam fərqli mənalar olacaq. Dedik yazılış deyiş eynidir, amma məna fərqlidir. Çoxmənalı sözlərdə isə eyni mənanı bildirəcək, eyni nitq hissəsinə aid olacaq. Amonim isə həm eyni nitq hissəsi, həm də fərqli nitq hissəsi ola bilər. Amonimdə məcazlıq olmayacaq qəti şəkildə, amma çoxmənalı sözlərdə məcazlıq olacaq. Daha sonra bir də var ümumiçilik olub olmayan sözlər. Ümumiçilik olmayan sözlərə aiddir terminlər, yəni ixtisaslar, peşələr və s. bunlar biz termin deyirik. Məsəl üçün həndəsə riyaziyyatın bir bölməsidir. Belə bir cümlə deyirsə, burada da termin işlənibdir. Dialektlər, neologizmlər, yəni yeni sözlər və arxaik sözlər. Neologizmlər yeni sözlərdir. Məsəl üçün bölgəyə indi ərazi deyilir, dabankişiyə rayok deyilir. Arxaik sözlər isə köhnəlmiş sözlər deyilir. Onlar da iki yerə ayrılır. Tarixizmlər, arxaizmlər. Tarixizm məsələn darğa, dinar və s. bunlara aiddir. Arxaizmlər isə arı, sayru, arı təmiz deməkdir, sayru xəstə deməkdir. Bir də var frazeoloji birləşmələr. Frazeoloji birləşmələr sabit söz birləşmələrinə deyilir və məcazlıq olur burada. Məsəl üçün can vermə biri var son dəqiqələrini yaşamaq mənasında, biri də var canlandırmaq mənasında. Bir də ürəyi yanmaq, biri var yazığı gəlmək, biri də var susamaq. Bu qədər olmuş olacaq.